انشالله حفظ دل هستید. ذخایر انقلاب هستید. حقیقتاً ذخایر انقلاب هستید. مرزداران غیور این خندقه اینها هستید. مرزدار واقعی هستید. آقا من قلبه صحبت علاقه سازشی زحمت کمان لدی ما برزمان همستنان خوبلاده شد. برمیز آن دارنده دومش əlimiz nədirmiş, o darında ölüncəm, fərq olunca. İnşallah ki, Xudavənd fərzəndan üçün o cəhvədən üçün. Həmin tündür, məhbul cəhvədən üçün. Orada denən bura bax. Məndən salam yetirəm. Sənin ayaqlarına qurban ol. O bir dənə salam bizə dünyalar zandı sənin salamın. Qurun başına dolanım, bizə kart yollamışdı. Sağlığında kart yollamışdı bizə, nə yazmışdısa bayramda. Pehruz Behzadə Aşa Gəyəm Bəqidun qızəl müxanəcə Buyurun bura Salamun aleykum ve rahmetullah.